azad olunmasında fəal iştirak etmişdir. Laçının azad olunması uğrunda son döyüşdə şəhidlik zirvəsinə yüksəlmişdir. Ölümündən sonra vətən uğrunda medalı, Cəbrayılın azad olunmasına görə medalı, Qubadlının azad olunmasına görə medalı, Laçının azad olunmasına görə medalı almışdır. 25 illik yaşadığı yarımçıq dünyasına bir dastan sığdırdı Tali. Bir xalq qəhrəmanı olaraq, zülmətləri yararaq xalqı işıqlı sabaha aparan, ölümü ilə ölməzlik qazanan, əbədiyyətə qovuşmuş bir qəhrəman oldu. Hər kəs ölür, amma şəhidlər ölümündən doğulur. Torpaqlarımızın qayıtması, yağı düşməndən azad olunması kimi böyük, şərəfli bir missiyanı həyata keçirməkdə rolu olan igid qəhrəmanlarımızdandır Tali. Allah rəhmət etsin, vətənimin mərd, məğrur, igid qəhrəman oğlu. Yaxşı ki, Azərbaycanımın taleyindən sənin kimi mərd, qəhrəman oğullar keçmişdir. İstiqamətində gedən döyüşlərdən əsgərlərimizdən hamıya salamlar. Samur rayonunda şəhid olan qardaşımız, Alik qardaşımız ruhu şad olsun. İnşallah ki, qisası alındı. Qarabağ! Azərbaycan!